patlatdım. Axşamınız xeyir olsun. Yox. Günortanız xeyir olsun. Yox, qaqa, mən nə bilim siz bu YouTube-a nə vaxt girirsiniz, nə vaxt çıxırsınız? Bir də ki, nə vaxt girsəniz, qaqan YouTube-dadır da. ağlınız o televizordakı verilişlərə, onların aparıcılarına getməsin, ha. Onlar ağzına gələni danışırlar, başa düşdün? Özə bunlar ağzına gələni danışmağı məndən öyrəldilər də, düzdür? İndi onlar ağzına gələni danışsın, mən də danışım. Əli qoy vicdanın üstə gör, onlar yaxşı ağzına gələni danışır, yoxsa mən. Qoy da əli qoy vicdanın üstə də. Yox, verişlər olur, axşamız xeyir, nətər. Pisəm, nə qayrəsən? Görsən, ona görə mən necəyəm, eləyəm. Sən can, necəyəm, yaxşı görsənirəm. Ağlıq, başayıq, oradan baxırsan, büş-büşdürsən ki, bu nə veriliş aparmaqdır, mən ondan yaxşı apararam. Apararsan, gəl apar. Gəl apar da gözləyirəm. Gələn dəfə gəl, apar, mənlə yaxşı aparsan, verişi verəcəm, sən apar. Beynimi xarab eləyirəm mənimə. Verəm muskanı. Ma deyir ki, verişi səndən yaxşı apararam. Sən məndən yaxşı veriş apara bilərsən, hə? Bu YouTube-dur, qaqa, başa düşürsən, YouTube-dur. Buranı yəsin mənəm. Burada başqa söhbət eləmək olmaz. Axşam siz gec. Burada durub mən... Sən nə qarşısan, burada? Necəsən? Sağ ol, yaxşıyam, qurban ol. Sən kimsə arıb? Birazdan sənə baxıram. Sən özü aparamırsan, veriş necə aparacaqsın? Bu YouTube-da, qaqa, YouTube-da belə orada. Onda tutub. Qonaq tapmadınız, bunu çağırmışsınız, Pərviz Bülbüləni. Gör, fəlakət, dağıl dünya, fəlakət. Gör, sənin birinci verişə, Pərviz Bülbülə, gəl. Sən. Buradasan. Necəsən? Sağ ol, qurban olun. Pərviz, eşitsən? Mənim birinci verişimdir, qurban olun. Həyəcan bilsən nətərdir, ürəyim döyünür, döyünür, döyünür. Sən də həyəcanın olarsan yəni. Ya, elə də ya, mən daha öyrəşim. Heç həyəcan yox. Yox, yox, yox. Bu boyda cəmaatın qabağına çıxmısan, həyəcan yoxdur səndə. Yox, yox, yox. Səndə məsuliyyət söhbəti yoxdur, həyəcanlanmaq söhbəti yoxdur. Biraz var. Var? Amma Namiq Qaraçuxurlu olsaydı, onda həyəcan olmazdı. Öpürəm sən, Namiq. Sən, yeşsən, sən bir dənəsən. Gələn həftə gözləyirəm, gəl səni sürüyəcəm burada. Sən mənim qardaşımsan, ha? İndicə o da həyəcanlanır. O da həyəcanlanmalıdır da, bəs fəlakətin yanında nətər olmalıdır. Qulaq az, eşitsən, təqdim eləyim də cəmaata səndə. Ehtiyacın yox. Yox, yox, yox. Təqdimata sənin ehtiyacın yox. Bu nətər şişi və bu nətər genəli və. Mənim təqdimata ehtiyacım var, sənin yoxdur. Sənin verilişində yox. Buna baxa. Bu, qurban olun, eşitsən. Mən də sən, narahat olma, eşitirsən. Deyirəm ki, bəlkə həyəcan var səndə, ehtiyacı deyəmirsən də, başa üstün. Bu saat mənim, qaqa, bu verişə görə 10 milyon baxış ehtiyacım var YouTube-da. Bax, sizə sözümü deyirəm, ha, 10 milyon baxış olmalıdır. Bir də çıxmayacam bu verişə. Gördün, nətər deyirəm. Görsən, belə olmalıdır. Mənə 10 milyon pul lazımdır. 10 milyon pul lazımdır. 10 milyon pul olsa mən istəyən qonaq çağıraq. Ağzına gələn danışmayı burada. Eşitirsən, indi onda sualı belə qoyacam. Qoy. Ehtiyacın yoxdur ki, təqdim. Sualı elə qoy ki, sonra mən qoymayım, ha. Nətərin? Belə də. Sənin təqdimata ehtiyacın yoxsa, sualı belə qoyuram. Pərviz Bülbülənin buyur nəyə ehtiyacı var? Buyur, cavab ver. Cavab ver də, cavab ver, görüm nəyə ehtiyacı var. Bir dənə bundan olsaydı. Qalinvagen olsa ehtiyacın olmaz, qurban olun. Nazi vagir. Qalinvagen olsa ehtiyacın. Ya, qalın ya, nazi. Baxma da, bir qaqamın biri gəldi ki, Pərviz Bülbülə. İndi baxma da, zövqü yoxdur. Qayıtlı dedi ki, Pərviz Bülbülə, ala bu qalinvageni sahə hədiyyələr. Götürməzsən. Ay, yox, hey, yox. Yox, götürmə. Yox, ya, özün ol. Bir sən özüməm, bir dəqiqə deyəm, bir dəqiqə qulaq. Qurban ol. Məndə o şans olsaydı meyxana işləyib. Yox da, indi kimsə verdə götürərsən də, deməli ehtiyacın var. Ola göydə apararam, onu samolyot versə. Ay, zaman, Pərviz Bülbülənin qalinvagenə ehtiyacı var. Gör, ağzınıza bax, ha. Sıxır mənim yerlişimdə. Ya. Sən də qalinvagen istəyirsən burada. Ay, cəmat, qurban olum, yazıqdır. Buna bir dənə qalinvagen hədiyyə eləyinə. Sənin Afət Telman qızıdır, Rəhman qızıdır. Ondan nə fərqin oldu, əsələn. Sən nə fərqin oldu, qurban olum. Ay, fərq, takit apar, belə eləmə. Bir dəs həyəcanlıyam, qurban olum. Birinci verilişdir, həyəcanlı, həyəcanlıyam. Özündənsən? Özündənəm. Qaqan, indi sana bir dənə sual verəcək. Sən olsan bu verişdə oturmazsan. Da, mən sana deyirəm. Pərviz Bülbülə müəllim, siz bu qafiyələri necə tutursunuz? Allah. Lazım idi bu sual. Yaxına gəl. Gəl. Baba, necə tuturam? Baba, necə tuturam? Belə tuturam qafiyələri. Sizin ki, işlə ölkə, mən deyilə bilirəm ki, bunlar otururlar, fikirləşirlər. Tutur cəmatın qularında. Telefonla, zəng eləyirlər. Qaqa, eşitirsən, bu qafiyəni məndə tutmaq istəyirəm də, açıqı da, mənim həvəsim var axı. Gedirəm bu məclisə, bu sağa baxıram, sola baxıram, stolun altına baxıram. Tapan birə meşinə gedib otururam qıraqda. Sonra görürəm ki, bu meyxanaçılara yerdən kimsə qafiyə tapıb verir. Nə tər olur bu? Yerdən tapırlar. Aha, yox, tapırlar da, haradansa tapıb verirlər də bunu, qaqa. Nə tər, mən tapıram, o tapır. Fərqi nədir? Fərqi səhər bir dənə həkimə gedirsən. Bir dəqiqə deyir, ola bilsin, fəlakət qafiyə tutmur, amma söhbəti tutub. Özünüz verirsin də qafiyəni, burada mağa variantlar eləmək lazımdır öyləyə. Başa üçün, uşaq da öyləm mən sənin üçün. Verəm musiqini, ver. Mən baxıram.
bir dənə sual verəcəm. Bir dənə sual güp burada dayacam. Darıxma. Bəbəyaldan bir cüzdən 5-ci sual. Darıxma, darıxma. Bu sualı verim ha. Sən olsan məni vurmalısan. Yox, hə, sual verəcəm sonra qəmbər açılıq olar. Pərviz Bülbülə müəllim. Bəli, siz ümumiyyətcə bilirsiniz ki, mən bu şou biznesi, bu insanların yaradıcılığını çox izləyirəm də, başa düşdün. Müsahibələrinizin birində belə bir söz demişsiniz ki, güya, o vaxtı bu Aygün Kazımova ilə sən duet oxuyacaqdı. Bu Namiq səni vurur. Demirsən belə söz. Güya. Yox, demirsən deməmsən. Bəyaxşı suala görə yox, indikinə görə vuraram ha. Yox, hep, mən başa düşdüm. Vursan onsuz reytingdə, trenddə düşəcəm. Mənə dəxli yoxdur onun. Fəlakətə çöldə bayır kimidir. Burada artıq söhbət eləmə. Demirsən deməmsən. Mənə konkret cavab ver. Yox, deməmişəm. Deməmsən? Üz gördüm səndə. Səndə üz gördüm. Bunu deməmsənsə, onda bunu 100% demirsən. Pərviz Bülbülə müəllim, deməli bir dənə müsahibədə deyib ki, Aygün Kazımovanı efirə çıxardıb mən adam eləmişəm. Deməmsən bu sözü. And içki deməmsən. Üz gördüm səndə. Deməmsən bu sözü. Səndə üz gördüm. Hə, bu meyxanaçılar nətər adamdır, belə söz. Eşidirsən? Bu sualı açığı özümdən fikirləşmişdim bu trendə düşmək üçün də. Bunu nətər eləyə deyəsən ki, mən demişəm, Aygün xanım da cavab versin, qalma-qal yaradaqda. Aygün xanım qonaq çağır verilişə, ona görə onu da tutacaq. Açıqı sana deyim, birinci veriş Aygün Kazımovanı qonaq çağırmaq istəyirdim. Sağ olsun, zəng elədim, getdim, görüşdüm, verilişi başa saldım. Mənə qayıtdı ki, fəlakət, get işindən məşğul ol, mən sənin üçün Pərviz Bülbülə deyiləm. Tutdum ki, səni qonaq çağırmaq lazımdır. Oradan tutdum ki, səni qonaq çağırmaq lazımdır. Yaxın gəl, yaxın gəl. Ürəyini sən adamam, yazığım yox. Aygün xanım gələn veriliş gələr əbi. Deyənməzsən, mən adam eləmişəm onu efirdə. Bəlkə deyəsən, bəyək qıraqda danışdıq, axı mənə dedin ki, deyərəm. Deyirəm də, qurban olun, nə olar ki? Birinci veriliş deyə, yalvarıram, o qədər yalvarıram. Denən də, nə olur? Qurban olun, denən də. Demirsən, konkret demirsən. Mən sənə bu verilişdən sonra adam eləyəm. Amma Namiq olsaydı deyərdi. Bax, Namiq Qaraçğurlu ona görə yeşdi. Öpürəm səni, Namiq. Səni gələn həftə burada palçıq eləməsəm, mənim də adım fəlakətdir. Öpürəm səni. Demədin ha, bax demədin. Sən burada deyirəm. Deməmişəm. Demədin. Hə, suallara bax. Burada suallar var. Sən öl, bu suala görə məni vurar. Bunu deməyim. Pərviz Bülbülə müəllim. Bəli, Pərviz. Siz ümumiyyətcə bilirsiniz ki, fəlakət şeirə, şeiriyyata bağlıdır da. Bu atalar da vaxtında deyib ki, şeir deməsən xeyir gəlməz də. Bunu mən deməmişəm. Atalar vaxtında bağlanmaq yaxşı şeydir də. İndi bağlanmaq bir sənin nətərdir, qurban ol. Ürəyim o qədər təmizdir ki, mənim, başa düşsən. Sənin kimi insanları görsən, qaldırıram yuxarı, sonra nətər oradan palçıq eləyirəm sən. Durub fıradacağam indi sən o yana. Sən mənim böyük qardaşımsan. Niyə belə danışmırsan? Allah eləməsin, İraq. Yox, yox, Allah eləməsin deyəndə eləyib də. Yox, mənim atam elə səhv eləməz, gör nə edirəm. Ay, yutduk deyə qəqə, sən bu televizorda verilişlərə gelsən, ha, gizgin ağzına gələn danışa. Bu orada öyülə, bu onun pikidir, başa düşdün, pikidir bu. Valla, inanasən, belə yaxşıdır. Yəni, belə gizgin sual verəndə, yəni, biləm qabağımdakı gizli sual verir. Bir də var, ağıllı adam belə sual verəndə, adama biraz ha. Reytingə düşər bu, magic deyir, reytingə düşər. Reytingə düşməsə də hamı başa düşəcək. Sən, sənin bəxtin gətir ki, bura YouTube-da ha. Heç kim maaşı deyənməz. Bax, sən gəl belə danış. 50, silahı yığışdır, silahı yığışdır. Gəl belə danış, Allah. 50 yığışdır silahı. Gəl sənə deyirəm, burada, qəqə. Burada mənim üstümə... Gəl sənə deyirəm. Mən də sənə belə... Nəysə, gəl belə danış. Ay, sol, artıq söhbətlər olmasın. Buyur. Sən ağzıma gələn danış. Aha, sağ ol, qurban olun. Mən də ağlıma gələn danışaram, yola verərik də bir tək. Çox sol, qurban olun. Sənə heç nə demirəm, sana mən zirvəsi arzulayıram. Sən ol, axranaları çağırıram, səni çıxartdıraram bayraq. Mənə reyting lazımdır, mənə trend lazımdır. Mənə qalmaqal lazımdır, başa düşdün? Sənə qurban olaram. Qoy, mən təzə şeir demişəm, eşidirsən, təzə şeirim var, klip çəkdirmişəm. Sən də istəyirəm ki, başın çıxır da bu işlərdən. Sən də bu işin, yəni sənətkarsan. Düzdür, haradasa fırradanda sənin başağa görə deyil mənim şeirimə qiymət vermək. Amma gör, səni necə böyük eləyirəm, deyil mi? Gör, gör, səni necə böyük qardaş kimi qiymət verirəm. Baxaq, ver klipi ver. Bunu nə çağırdıq, ver. Deyirəm, yay gəlsin, hava qızışsın, soyunum lüttənim qaçım dənizə. Evim də Pirşağı tərəflərdədir, sən də bekar olsan, getərsən bizə. Alaq marojnadan, yalıyaq, udaq, bir də qarğı dala ən böyük arzum. Mən jimlən, presdən eləyim sənə, sən də izdə məni dişlərində tum. Baseyni, maseyni istəmirəm mən, gəl girək dənizə dibbəcən üzək, suyu şappıldadaq görməmiş kimi. Çıxaq yarım saat qıraqda gəzək, yemişin qabığın tum.
tullayaq suya. Qoy bizi qovsunlar, bəyənməsinlər. Biz də sulu-sulu qaçaq evimizə, tutub üzümüzə söyənməsinlər. Bağlayaq qapını, pəncərələri. Biraz da söv qalaq. Qandisənərdən. Biraz mazaqlaşaq. Biraz öpüşək. He, başa düşdüm. Sonra görüşək. Bu nə şeirdir? Bu nədir? Niyə belə eləsin? Nə paxıllıqdır ki bu? Hə? Niyə öz bir gic yerinə qoymuşsun? Mənə deyirsən gic? Hə. Tutdun söhbəti. Biraz aşağı vur da, tutdun. Mən biraz aşağı vur da. Sənin o sözün var da, gic dedin. Sən bəyəm... Sənə gördüm nə ilə cavab verirəm, fısqırdanla cavab verirəm. Sənə söz deyə bilərdim, amma sənə fısqırdanla cavab verirəm. Başımı ona görə vurur. Nə gic yerinə qoymuşsun sən? Yenə mənə gic deyirsən? Aşağı vur. Başa düşmürsən. Nətər? Şeirmə qiymət ver görüm, nətər? Ha, hardan aldın? Nəyi? Xoşu gəldi. Gəl vurum üstə. Gəl vurum üstə də, vurmam, biraz vurum üstə. Titifiridən aldın. Bunlar görməyib axı, harda görər bu? Bax, adam var indi. Ola bilər indi popülər olasan deyəsən ki, mən fəlakətəm, tanış adamsan. Sağ ol. Ağız və gələn deyəsən. Bu belə lazımdır. Sən şeirlə plus 18 zarafat edirsən. Plus 18, yox, bilirsən burada söhbət nədir? Qaqa, mən desəm sevirdim, ayrıldım, sənin kimi ağzıma gələn danışsam. O qız var ya yanında, nə idi onun adı? Afət idi. Nə idi onun adı? Şey, Türkanla ağza gələn danışsana. Mən elə eləsəm, mənə deyəcək, bu da pərviz kimi ağzına gələn oxuyur. İndi mənə fikir götürüb ki, mən bura gəlmişəm, elə bu da fəlakətin tayıdır. Paxıllığı yığışdı, qurban olum. Siz hamınız beləsiniz. Ələkbər də belədir, sən də beləsən. Amma Namiq olsaydı, deyərdi ki, yaxşı şeydir. Ona görə Namiq yekdi. Qurban olaram, Namiq. Səni bunların hamısından çox istəyirəm. Sən mənim böyük qardaşımsan, ha. Səni öpürəm burdan. Eşidirsən? Burada danışdın, gördüm də, ağza gələn danışırsan, suluyursan başdan ayağa, o başa, bu başa. İndi gedək, qaqan sulamağı sənə öyrətsin, gör sulamaq nə təri olur. Sula getsin, getdi yalqışlarla, getdi musiqi ilə. Göründü qaqanla qaracaq. Göründü sənin başvan oynatacağam. Darıxma, darıxma. Ay, oyunsun da. Deməli, burdan daş çəkəcəyik. Yetik, deyə trendə çək. Niyə görə adam bu qədər şey getməz də? Niyə? Sən mənim böyük qardaşımsan da. Bayaq sənə dedim də mən də. Mən də bayaq onun cavabını dedim də sənə. Nə dedin? O ata söhbəti. Yığ ata var. Yığ ata var. Yığ dəqiqləşdir, yığ. Yığmaya yatar. Qulaq as, eşidirsən? Lazımdır öyle evde söz söhbəti yaranır. Ayıb deyiləmək lazımdır. Kişinin problemi çıxardıysan? Hələ kişinin problemi çıxar, narahat edin. Əsas arvadın nerede problemi çıxmasın? Kişi ayıb yox, əll eləyəcək. Hə, başla. Hə, bu da riyazi düsturdan düz deyil, bu da düz deyil. Hə, yaxın, eşidirsən? Çəkirik, çəkirik bu daşları. Hə. Kimə böyük daş düşsə, onu suluyuruq. Başa düşdün? Narahat olmayın. Necə böyük daş düşsə? Kimə böyük daş düşsə, kimin xalı çox olsun. Oldur, suluyur da, başa düşdün? Xalı az olanı. Hə, suluyur. Cırnama, burada başqa söhbətlər eləmə. Sən mənim ayaq deymişəm də. Narahat olma. Göründü qaqanla qaracaq. Eləmə. Mən elə bir öyrənmə. Hala. Çək daşı çək. Mən bir işimdə bu məndən ağalıq eləmək. Səndə neçədir? Hə, qaqan patladı be. Denən görüm, neçədir? Burada patladı zəmidir, başı neçədir səndə? Yaşı deyirəm. Ala! Yaşın neçədir? 27 qaqa. Elə yaşımdan düz gəlir, ala bax. Buyur, başlayaq. Əlimi çək orda. Neçədir səndə baxın? Baxın da, baxın. Biz gözbə istəyirəm, elə gözbə sürtdüm. O 54'dür, xət aşağıda, baxın. Gözbü gətir də xət, gözbün altından bir xət qoyun. Gördün onu? Bunu gördün. Şərtlərimiz neydi? Bu şərtlər... Bu şərtdən qaqa qurban olum, eşdirsən. Nəri qaz su idi? Bu veriliş mənim verişim. Bunları boş yerə düzməmişik, deyə bu? Yox, ey. Bu veriliş mənim verişim. Verişim. Bax. Bax, görürsən bunu, şərtlərimiz buydu da. Hə, buydu. Demək, bu bir qab suyu məndə xal çox gəlsəydi. Eləməzsən, sən sənətkarsan, sən mənim böyük qaz. Sən durub burada hörməsiz. Siz hər hamısını yox, hələ belə bir qab mənimdir, olsa sənin üstümə gəlir. Əlimi su, elə bəs belə hörməsiz deyəndirsən, ev yox, elə. Nə fərqi var? Yox, ev yox, reyting. Bəli, hə.
Bax, bunu o sən su atmayan da tam. Ya atam məsən, gəl indi dərinə getməyə, dərinə getməyə. Bu verişdə sən ağalıq eləməyəsən. Ala, buna bax. Ələ bax. Ələ bax sən. Ələ bax. Bax getdi. Ələ bax. Yox, yox, yox. Əlini çıxar torbadan. Bax, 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 buna bax. Bura ələ bax. Ələ bax. Ələ bax. Getdi. Mən baxmamışam bax. Bax, bax, bax. Ələ bax sən. Qaqan bu dəfə patlatdı. Qaqan bir dəfə patlatdı. Götür, hə, götür görüm nə qalsan. Hə, buna bax, hə, mənim verişimdə məhs olur. Hə, buna bax, hə. Sən qarışdı, yaxşı qarışdı. Gel görüm qaqa, neçədir? Ala. Yaşım 35. Baxım da qurban ol. Baxım görüm səndə nədir? Səsə göstərək. 28 də. Sən patolog olarsan 20, 21, 22. Hər hənin öz yaşı var da baxım. Sən baxacaqsan. Sən güzgüyə baxacaqsan, gülübə baxacaqsan. Uşağa bax. Bax dur. Nətər ol. İndi baxın da. Nəyi? Baram. Ay, mən meydan sulayıram, hə? Hə, qaqa. Meydan sulayıram! Meydan! Pərviz, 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 8. Gördün mən, qurban ol. Demə nə onu? Hə. 8. Hə. Demə nə? Çıxart görüm, çıxart görüm, nə qarəsən? Oynamıram. Nə qarəsən? Oynamıram. Hə, bura gəl. Hə, bura gəl. Mastrenim yoxdur. Hə, qaqa suyu sən hara qaçırsan, hə, burada, hə? Sən ölçənə burada suyu atarak beynim qarab olmasın, hə? Vurmaq istəyirsən məni, hə? Vurmaq istəyirsən məni. Qaqa vurmaq istəyirsən sən. Sağ ol, hə, burada başqa söhbət edin. Materialı nədir bunun? Ma dedin, qatıqlamaq sözü. Nədir materialı? Dermantindir bu. Bu sözə görə səni polisə verim, sən də bax da. Ma deyir, hə, qatıqlamaq, reytingə bax, hə? Reyting patladı, hə? Buna bax, hə? Məni suyla qorxudan adama bax, hə? Sudda güya nağar əzəm.